İstənilən dövrdə cəmiyyətin ən aktiv təbəqəsi gənclərdir və Azərbaycan dövləti gənclərin potensialından səmərəli istifadə edir. Bu sözləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr mavini, deputat Razi Nurullayevin köməkçisi Ehtiram Mehdiyev deyib. O qeyd edib ki, dövlətimiz üçün gənclər siyasəti prioritet mövzudur. Ölkə başçısı cənab İlham Əliyevin gənclər siyasətinin əsas məqsədi də həmin gənclərin üzə çıxarılaraq irəli çəkilməsi və dövlətçilik işinə fayda vermələrinə dəstək olmaqdır. Son günlər bir neçə gənc kadrın ölkə başçısı tərəfindən mühüm vəzifələrə təyin olunması da bunun göstəricilərindən biridir. Təbii ki, dövlət öz gənclərinin düşüncəsini formalaşdırmaqda, onların fəaliyyətini müəyyən istiqamətdə yönətməkdə maraqlıdır. Hesab edirəm ki, bugün gənclər siyasəti dövlətçilik üçündür, onun inkişafı üçün vacibdir və bu istiqamətdə görülən işlər də təqdirə layiqdir. Deputat köməkçisi vurğulayıb ki, dövlətin gənclərdən əsas tələbi vətənə, dövlətə sədaqətdir. Bir gənc öz ölkəsinə sadiq olmalıdır, xarici qüvvələrin alətinə çevrilməməlidir, dövlətini xaricdə yüksək səviyyədə təmsil etməli və həqiqətən də xalqının işinə yaramalıdır. Təəssüflər olsun ki, bəzən radikal müxalifət gənclərə düzgün istiqamət vermir, onları dövlətə qarşı bir alət kimi istifadə edir. Azərbaycan gəncini belə oyunlara alət olmamağa çağıran və o gənclik səhifələrini düzgün istiqamətə və dövlətçilik üçün yönətməyə dəvət edirəm.